Birlikdə başa vurduğumuz bu həftəni elə birlikdə də dəyərləndirmək üçün gəlin bəzi suallara birlikdə cavab axtaraq. Dar mənada genosid. Baydenin dediyini dövlət departamenti necə və niyə mal alır? MES qrupunun yeni mahiyyəti. Onu indi nəyin alətinə çevirməyə çalışırlar? Kollektiv təhlükəli təşkilat bir blokun iki üzvünün bir dərəcədə bir-birini bərbər bəyitməsindən çıxan nəticələr. Həftənin əsas hadisələrindən biri Amerika Birləşmiş Ştatlarının Dövlət Katibi Antony Blinken-in Azərbaycan prezidenti İlham Əliyevə zəng etməsidir. Bu hadisəni xüsusilə maraqlı elyanodur ki, xeyli müddətdir, daha dəqiq desək, pandemiyaya başlayandan bəri Amerika Birləşmiş Ştatları regional proseslərdən qeybə çəkilmişdi. Cənub Qafqazda baş verən son dərəcə vacib hadisələrdə onun heç bir iştiraki və təsiri hiss olunmurdu. 44 günlük müharibə başladı, bitdi, amma Minsk qrupunun həmsədədləri olan Amerika o boyda hadisəyə də heç bir reaksiya vermədi. Bu quzuların səssizliyinə bənzərmirdi. Malta'nın altısında Blinken, Paşinyana zəng vurmaqla sükutdu. Posta da belə başa düşmək olar ki, onda söhbətin ana mövzusu Qarabağ olmamışdı. Çünki həmin ərəfədə Ermənistanda daxili siyasət vəziyyəti gərgin idi və Paşinyan Kremlenin qılincinin altından keçmək üçün boynunu əyməy məqsədi ilə yaxalığını qatlıyırdı. Yəni faktiki belə çıxır ki, bir il ərzində Vaşinqton böyükdə gedən tarixi proseslərə heç bir mövqe bildirməmişdi. Biz cənab prezidentin bu sinxronunun son verilişlərdə bir neçə dəfə təkrarlamışıq, amma zənnimizcə yenə də yerinə düşür. Amerika Birləşmiş Ştatları yox idi. Biz so, də problemi həll etdik. I US should be. Mən Amerika Birləşmiş Ştatlarının burada olmalı olmadığını demirəm. Lakin yeni administrasiyadan bizə heç bir mesaj daxil olmadı. Any message. message <laughs> <is> heç bir mesaj. <zero>. Administration. <laughs> Administrasiya yanvardan <laughs> formalaşıb. Even before because it already process. Bu <Bugün> gün <laughs> apreldir. April. Zero message. Cənab Blinken janab Blinken Pashinyana zəng edib Onların nə haqqında danışdıqlarını da bilmirəm. Again, Yenə də tarazlıq qorunmamışdı. Uh, I am not saying that we are looking for weakness from Blinkendən, Blinken. lakin bu uh, həmsədr okay. ölkədir. Onlar tarazlı şəkildə davranmalıdır. Biz regionumuzla bağlı məsələdə Amerikan tərəfdaşlıqlar ölkə məsələsinin nədən ibarət olduğunu bilmirik. Və nəhayət Blinken sükutu pozdu, özü də ABŞ prezidentinin soyqırımı deməsindən dərhal sonra. Buradan belə qənaətə gəlmək olar ki, əsas məqsədlərdən biri həmin ifadənin yarada biləcəyi mənfi təsirlərlə bağlı profilaktik tədbirlər görmək olub. Çünki hazırda belə bir vəziyyət müşahidə edirik. Dövlət departamenti Bidenin işlətdiyi soyqırım kəlməsinin bütün səviyyələrdə malalamaqla məşğuldur. Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri Lin Treisdən tutmuş ta elə Blinkenin özünə qədər. Prezident Bayden 20-ci əsrin əvvəlində Osmanlıda baş vermiş Erməni soyqırımının günahını Türkiyənin üzərinə qoymağa çalışmır. Türkiyə Amerika Birləşmiş Ştatlarına, o cümlədən də NATO-da kritik dərəcədə vacib tərəfdaşdır. Baydenin məqsədi sadəcə 20-ci əsrin əvvəlində Osmanlı imperiyasında həlak olanların xatirəsinə hörmət etmək idi. Kiminsə bu oyunla günah hücləməyi yox. Amerika Birləşmiş Ştatları prezidenti özünün çoxdanbəri sahib olduğu bağışlarını ifadə edir. Biz Türkiyə ilə tərəfdaşıq və bir çox həm regional, həm də qlobal məsələlərdə birlikdə işləyirik. Əlbəttə, aksər ölkələr kimi bizim də aramızda ziddiyyətlər var, amma münasibətlərimizi bundan sonra da möhkəmləndirəcəy və aramızda olan ziddiyyətləri effektiv şəkildə uzlaşdırmağa çalışacağıq. Beləliklə, ABŞ prezidenti soyqırım kəlməsini dilinə gətirir, ardınca isə Dövlət Departamenti var gücüylə sübut etməyə çalışır ki, bu sözün heç bir praktik əhəmiyyəti yoxdur. O dərəcədə ki, əgər departament Lori dildə danışmağa getsə, yəqin əş şey qoca kişidir də deyib-deyib cümləsini də işlədərdi. Amerika demokratiyası üçün xarakterik olan bu iki başlı oyunda məqsəd nədir? Türkiyənin başını yarıb ətəyinə qos tökmək yoxsa başqa bir niyyət güdülür? Əlbəttə Bidenin atdığı daş əsla Türkiyənin başını yarmayıb amma hər halda kifayət qədər möhkəm qəzəvləndirib. Türkiyə hakimiyyəti Baydenin işlətdiyi soyqırım kəlməsinə mümkün ola biləcək ən təmkinli reaksiyanı göstərsə də, siyasi qüvvələrin və cəmiyyətin heç də hamısı məsələyə belə yanaşmır. Məsələn, MHP-nin sədri Dövlət Bahçeli daha sərt mövqeydədir. Bir yanda elimizi sıxmaq üçün öne çıxan, digər yanda kolumuzu kəsmək üçün ön almağa çalışan ölkələrin ikiüzlü tavırları iyice sabırları taşırmışdır. dost ve müttefik sandığımız hatta NATO şemsiyesi altında birlikte oyalandığımız bu ülkelerin asıl gayesi, asıl gayreti Türkiye'nin boyun eğmesidir. PKK, YPG cinayet ve ihanet kuklasıdır. Kuklacılar ise perdenin arkasında saf saf toplanan karanlık ve kahrolası emperyalist kumbaş, kumbasçılardır. Vətən partiyasının sədri Qərbin Erməni soyqırımı oyununa qarşı xeyli müddətdir ki, mübarizə aparan Doğu Perincək isə daha da irəli gedərək İncirli kərbi bazasının bağlanmasını təklif etdi. Bundan sonra İncirli bazasının qarşısında kütləvi aksiya da keçirildi. Onlar Amerika qoşunlarını 15 gün ərzində ölkədən çıxarmağı tələb ediblər. Bundan başqa İzmirdəki NATO Quru Qoşunları Komandanlığının qərargahı önündə də etiraz aksiyası baş tutub. Pentagonun sözçüsü John Kirby verdiyi açıqlamada bildirib ki, Bidenin dediyi sözlər iki ölkənin hərbi əməkdaşlığında əks olunmamalıdır. Qeyd edək ki, bəzi məlumatlara görə Amerika Birləşmiş Ştatlarının İncirlikdə 5000-lik hərbi kontingentinin, böyük hərbi aviasiya parkının və 50 taktik nüvə başlığının olduğu bildirilir. İncirlik təkzə baza yox, Amerika Birləşmiş Ştatlarının İraqdan Əfqanistana qədərki hərbi nəqliyyat logistikasının mərkəzidir. Türkiyə, Abş, Rusiya münasibətləri əsl Bermud üçbucağıdır. Son 40-50 ildə bu uçbucaqda baş verən fırtınalar qardaş dövlətin taleyinə ciddi təsirlər göstərib. 1961-ci ildə, yəni Karib böhranından 1 il qabaq Amerika İzmir yarımadasında orta mənzilli PCM-19 Jupiter raketlərini yerləşdirmişdi. 2400 kilometrə uça bilən bu raketlərlə Moskvanı vurmaq mümkün idi. Məhz bundan sonra SSR Kubada öz raketlərini yerləşdirməyi qərarı alır. Nəticədə Karib böhranı yaranır, dünya növ müharibəsinin kənarlarına gəlib çatır. Sonda böhranı çözmək üçün Moskva öz raketlərini Kubadan, Vaşinqton isə Türkiyədən çıxardılar. Bu tarixçə göstərir ki, Türkiyə ABŞ SSR-i qarşıdurmasında nə qədər önəmli bir cinah olub. Amma indi ABŞ faktiki olaraq Türkiyəni öz istədiyi kimi idarə etmə imkanlarını tamamilə əldə etdi. Bu o dərəcədədir ki, hətta Türkiyə Rusiyadan S-400-ləri alır. Kiçik tərəfdaş saydıqlarından bu cür münasibət görməyə alışmayan Amerika Faktiki Türkiyə ilə necə davranmaq modelini seçməkdə çətinlik çəkir. Bir tərəfdən təbii ki, Türk hökuməti vacib müttəfiqi itirmək istəmir, digər tərəfdən müttəfiqin öz milli maraqlarını təmin etməsi ilə də barışa bilmir. Çıxış yolu abşın, vətəkcə abşın da yox, böyük dövlət təkəbbüründən əl çəkməsi ola bilərdi, amma təəssüf ki, nə qədər bu baş verməyib, ənənəvi kökə və kötək siyasətindən istifadə etməyə çalışacaqlar. Bidenin soyqırım sözünü işlətməsi öz aləmlərində güya kötək, Dövlət Departamentinin və şahsdən Blinkenin bunu malalamağa çalışması isə güya kökədir və yaxud Azərbaycan prezidenti ilə telefon söhbətində azadlığa dəstəy aktına 907-ci düzəlişin bu ildə dayandırıldığını bildirməsi kimi. Bu xüsusi ləhmədadır, çünki vaxtilə şəxsən cənap Biden tamın düzəlişin qəbulunda fəal rol oynayıb və dəfələrlə ləğvinə qarşı çıxıb. İndi isə onun tətbiqini dondudur. Azadlığa dəstək aktı SSR-dən azad olan yeni müstəqil dövlətlərin Avrasiyanın inkişafda olan demokratiyalarına və azad bazarlara çevrilməsinə dəstək vermək məqsədi ilə 1992-ci ildə qəbul edilmişdi. Amma elə həmin il də məqsədindən yayındı. Güclü erməni lobbisinin təsiri ilə o vaxtki zəif Azərbaycan güya Qarabağı işğal etdiyinə və Ermənistanı blokadaya saldığına görə 907-ci düzəlişlə bu dəstəkdən kənarda qoyulur. Halbu ki, Qarabağı işğal edən Ermənistan idi. Kommunikasiyaların açılmasına isə hazırda Azərbaycan çalışır. Ermənistansa məni olur. Yəni bu düzəliş qəbul olunanda nə qədər absurd və mənasız idisə, indi də eyni dərəcədə absurd, mənasız, üstəlik həm də gülüncdür. Bu Amerika Birləşmiş Ştatları Konqressinin qəbul etdiyi aktların bəzən nə qədər marazmatik ola biləcəyini göstərmək üçün yaxşı nümunə rolunu oynamaqdan savayı heç nəyə yaramır. 1992-ci ildə bəlkə də Amerika Birləşmiş Ştatlarında Azərbaycan haqqında məlumatın azlığını nəzərə alaraq belə bir sənədin qəbulunu başa düşmək mümkün idi. İndi isə 907-ci düzəlişin niyə hələ də qalmasını heçcür anlamaq olmur. 2001-ci ildə Konqress Amerika Birləşmiş Ştatları prezidentinə bu düzəlişin hüquqi qüvvəsini dayandırmaq səlahiyyəti verdi. Amma həmin vaxt artıq Azərbaycanın ABŞ-ın dəstəyinə yox, ABŞ-ın terrora qarşı mübarizədə Azərbaycanın dəstəyinə ehtiyacı var idi. Eyni ilə indi də 907-ci düzəlişin qüvvəsinin dayandırılması Azərbaycan üçün praktikada heç nə ifadə etmir. Amma onun hələ də tam ləğv edilməməsi Olsa olsa Amerika Birləşmiş Ştatlarının bölgədəki reallığın dəyişmə sürətindən nə qədər geridə qaldığını göstərir. Blinkenin cənab İlham Əliyevlə müzakirə etdiyi digər məsələ isə ATƏT-in Minsk qrupu ilə bağlıdır. Bunu xüsusi ilə maraqlı elənodur ki, digər iki həmsədər dövlətlərdə də sinxron şəkildə tərpən işlət hiss olunur. Aprelin 26-sında Rusiya və Fransa prezidentləri Vladimir Putinlə Emmanuel Macronun arasında telefon danışığı olub. Onlar Ukraynadakı gərginliklə yanaşı, Qarabağdakı vəziyyəti də müzakirə edib və belə qərara gəliblər ki, göstəriləcək təşəbbüslərlə bağlı bəyanat yaysınlar. Məsələ ondadır ki, hazırda Minsk qrupunun mahiyyəti dəyişib. 44 günlük müharibəyə qədər atəti Minsk qrupu 3 geosiyasi qütbün Cənğ Qafqazdakı maraqlarını balanslaşdırmaq vasitəsi idi. İndi isə ABŞ və Fransa üçün Rusiyanın Cənğ Qafqazdakı təsirini azaltmağın aləti rolunu oynamaqdadır. Hədir ki, ölkə bütün digər vasitələrlə buna çalışıqlardı. Məsələn, bu həftə Ermənistandakı Milli Demokratik Qütb adlanan hərəkat Macrona məktub göndərərək Ermənistanın cənub sərhədlərində Fransa yaxud beynəlxalq qoşunların yerləşdirilməsini xahiş etdi. Bidenin administrasiyası isə İrana qarşı sanksiyaların yumşaldılmasına baxmağa hazırlaşır. Halbu ki, öncə belə bir plan yox idi. İranın abş sanksiyalarının yumşaldılması Rusiyanın regional kommunikasiyaların açılmasına verdiyi dəstəyə əks cavab gedişi kimi nəzərdən keçirilə bilər. Çünki Azərbaycanla Ermənistan arasında kommunikasiyaların açılması Ermənistanı bir az da Rusiyaya bağlayacaqsa, İranın bu oyuna daxil edilməsi tam əks effekt verəcək. Bu həftə Birləşmiş Ştatlar və İranın təmsilçiləri bəyan etdilər ki, ötən ay Viyana'da başlayan danışıqlar İran ilə növə anlaşmasının bərpa olunması baxımından ümidvericidir. Amerika ilə İsrailin regionda İranın artan təhlükəsinə qarşı birlikdə böyük planlar hazırlamasına baxmayaraq, belə görünür ki, Bayden hər halda İranla dil tapmağa çalışacaq. Mediyada yayılan bəzi məlumatlara görə hazırda Vaşinqton ilə Tehran arasında gizli təmaslar qurulur və istisna deyil ki, onlar hansısa ha qlobal məsələdə razlaşmağa çalışırlar. Söhbət məsələn İranın Səudiyyə Ərəbistanı ilə barışdırılmasından da gedə bilər. Amma nəyin qarşılığında maraqlıdır ki, paralel olaraq Tehran-Moskva münasibətlərində soyuqluğun artması müşahidə olunur. İranın xarici işlər naziri Cavad Zərifin bu həftə bir jurnalistlə qeyri-rəsmi söhbətinin səs yazısı yayıldı. Söhbət zamanı o iddia edir ki, Məss Moskva Tehranla növbə anlaşmasını pozmağa çalışırmış. Özü də bu məqsədlə Amerikalıların qətli itirdiyi Qasım Süleymanidən istifadə olunurmuş. Belə ki, onun Moskvaya səfəri xarici işlər nazirliyinin xəbəri olmadan baş tutubmuş. Cavad Zərifin bu səs yazısı İran'da böyük qalmaq ala səbəb olub. Amma onun Rusiya-İran-Birləşmiş Ştatlar münasibətlərinə hansı təsiri göstərəcəyini təsəvvür etmək də çətin deyil. Göründüyü kimi, ATƏT-in Minsk qrupundakı həmsədədlərin Cənubi Qafqazda çox ciddi rəqabəti başlamaq üzrədir. Belə bir vəziyyətdə Rusiyanın xarici işlər naziri Sergey Lavrovun Bakıya və İrəvana mayın əvvəllərində nəzərdə tutulan səfərləri maraq doğurmaya bilməz. Böyük ehtimalla səfərlərdə əsas ağırlıq məs kommunikasiyaların açılmasının üzərinə düşəcək. Bu üç ölkənin 10 noyabr və 11 yanvar razlaşmalarının şərtlərindən olsa da Ermənistan hər vəçh ilə ondan yayınmağa çalışır və əks arqument kimi Azərbaycanın Hadrudda ələ keçirdiyi təxribatçıları hədibə əsir adı ilə təqdim eləyərək onların buraxılmasını istəyir. Bununla bağlı Ermənlilər bütün dünyada kampaniya aparmağa çalışırlar. Halbuki, əgər hansısa siyasi sövdələşməyə getmək lazım gəlsə, vacib qeyd, Azərbaycan belə bir sövdələşməni hələ də istisna eləyir. Amma Buna ehtiyac yaranarsa, təxribatçıların qaytarılmasını, bəlkə minalanmış ərazilərin xəritələrinin verilməsi ilə eyni tələziyyə qoymaq olar. Regional kommunikasiyaların açılması isə tam ayrı çəki dərəcəsində olan mövzudur və bəzi xarici dövlətlərin də təhriki ilə onu pozmaqla İrəvan əslində Rusiyanı pis vəziyyətdə qoyur. Ermənistanın geosiyasi maraqların kəsişməsində belə bir oyun oynamaq üçün heç bir potensialı və imkanı yoxdur. Sadəcə olaraq, məsələn, Növbəti insident zamanı Azərbaycan sərhədçiləri mövqelərini bir daha 300 metr qabağa çəkəndə Rusiya sülh məmələmlər onlardan geri durmağı xahiş etməyə də bilərlər və bu Ermənistanda növbəti daxili böhranın yaranması üçün kifayət olacaq. Paşinyan üçün belə oyunlar oynamaq hazırda öz təyyarəsi ilə uçmaqdan da daha təhlükəlidir. Paşinyanın Kazana bu dəfəki səfəri ancaq biabrçı hadisələrlə yadda qaldı. Əvvəlcə o Rusiyanın baş naziri Mikhail Mishustinlə görüşü zamanı Qarabağda müharibənin bərpasına görə Vladimir Putinə təşəkkürünü ifadə etdi. <laughs> vəstanovlenii voyny v nagornom karabaxe ölkəsinə qayıtmaq vaxtı çatanda isə bəlli oldu ki erməni rəsmilərin gəldikləri təyyarə xarabdır texnikinin asazlığı aradan qaldırmaq mümkün olmadığından paşinyan ölkəsinə dönə bilmək üçün 50 min dollara xüsusi təyyarə icarəyə götürmək zorunda qaldı halbuki həmin vaxt Azərbaycanın dövlət başçısı Boeing Commercial Airplanes şirkətinin rəhbəri ilə Qarabağda yeni tikiləcək aeroportlar haqqında danışırdı Several airports in Azerbaijan and three more airports to be built. Right? Yes, yeah. in the uh, liberated territory. I know that's very important. Yeah, very I just uh, um, two days ago was uh, laying a foundation of one of them, mm -hmm. and the first, which we started just uh, a couple of months ago, will be operational in September. Bir ölkənin rəhbəri təyərrəsi xarab olduğu üçün geri qayda, bilmədiyi halda, digəri dünyanın ən böyük təyərrə şirkəti ilə yeni tikiləcək aeroportlarla bağlı əməkdaşlığı genişləndirmək haqqında danışır. İki ölkənin bundan daha aydın müqayisəsi ola bilməz. Paşinyanın olduğu həmin tədbirdə daha iki ölkənin Qırğızistanla Tacikistanın da baş nazirləri iştirak eləydilər. Amma onlar Kazandaykən ölkələrin arasında qəfildən müharibə başladı. Bəli, sözün əsl mənasında müharibə. Heç nədən? Necə deyirlər, duruduq yerdə. Bu dövlətlərin hər ikisi kollektiv təhlükəsizlik müqaviləsini üzvüydlər. Nəinki üzvü Tacikistan, hətta KMT-nin hazırki sədridir. Və onlar öz aralarında müharibəyə başlayanda, düşənbədə KMT ölkələrinin təhlükəsizlik şuralarının katiblərinin iclası gedirdi. Çox əcəib və anlaşılmaz vəziyyət yarandı. Sanki söhbət ciddi hərbi-siyasi blokdan yox, bir bələdə bir-birini bərbərbəyirdən iki bərbər -bər haqqındakı yanıltmacdan gedir. Yəni bir hərbi-siyasi bloka sədirlik ediyən ölkə əlazəsində elə həmin hərbi-siyasi bloğun yüksək səviyyəli tədbiri keçirildiyi halda, eyni hərbi-siyasi bloğun digər üzvü ilə müharibəyə başlayırsa, bunu necə izah etmək olar? Bu kadempotenin qeyri-ciddiliyini mi göstərir? Yığılıb xarizdən gələn hədələdi müzakirə etdikləri halda cəmi 100 kilometr aralığda başlayan müharibədən xəbərsiz olan quruma doğrudan da ciddi yanaşmaq mümkün deyil axı. Yoxsa bu sadəcə təxribatdır və onu təşkil edənlər Rusiyaya mesaj verməyə çalışırlar ki, sərhədlərinin yaxınlığındakı vəziyyətdə tam nəzarət edə biləcəyi ilə bağlı illüzyalara qapılmasın. Maraqlı suallar çoxdur, amma bütün hallarda yaxşı ki bu dəfə müharibəni Bir gündən sonra dayandırılmaq mümkün olub. Aprelin 29-da yerli vaxtla səhər 5-ə qalmış əvvəlcə yerli əhali ov tüfəngləri ilə atışmağa başlayıb. Kimin birinci atəş açması bəlli deyil, çünki həmişə belə hallarda olduğu kimi tərəflər günahı bir-birinin üstünə atırlar. Günortaya doğru isə artıq hərbiçilər işə qarışıblar və artilleriya, aviasiya, zirehli texnika dövrəyə girib. Tərəflər tanklar da daxil olmaqla ağır texnikanı döyüş zonasına cəlb ediblər. Dəyişən şiddətlə təxminən 10 gün davam edən müharibə hər iki tərəfə ondan Doğ insanın ölümü və 100-dən çoxunun yaralanması bahasına başa gəlib. 10 minindən artıq əhali konflikt zonasından köçürülüb. Rəqəmlər hələ dəqiq deyil. Bəs bütün bunlara səbəb nədir? Ölkələrin arasında indiyə qədər ciddi müzakirə olmayıb, açıq görünən heç bir siyasi gərginlik yoxdur. Prezidentlər Əmamil Rahmon və Sadır Caparov başda olmaqla yerli məmurlara qədər bütün rəsmilər bir-biri ilə çox mehriban danışıblar. Elə isə hərbiçilər və sərhəd boyu yaşayan əhali liniya bir-birinin əlindən zəncir gəmirmiş. Həmin zonada yerli əhalinin su problemi var. Su mənbələri isə sərhədlər tam delimitasiya olunmadığından mübahisəlidir. Bu səbəbdən aydındır ki, sərhəd boyu kəndlərin əhalisi arasında narazılıq və xırda insidentlər artan xəttlə gedirmiş. Fəqət bu qısa müddətli doğulsa, əsl müharibənin yaranması üçün yetərli səbəbdirmi? İki qonşunun arasındakı mərəkəyə qıraqdan kömək edənlər də olubmu? Sual hələ ki açıq qalır. Cəmi 1 gün sürməsinə baxmayaraq bu hadisədən çıxarılmalı olan xeyli vacib nəticələr var. Əvvəla məlum oldu ki, daxili gərginliyin olduğu bölgələrdə hətta aşkar siyasi şərait nəzərə çarpmasa belə, heç kimin gözləmədiyi halda qəfildən müharibələrin başlaması ehtimalı kifayət qədər yüksəkdir və bu nəticə hər şeydən əvvəl Cənub Qafqaz üçün son dərəcə vacibdir. İkincisi, hətta bəhanə olsa belə, hərbi toqquşmanın kökündə su faktorunun dayanması çox düşündürücü məqamdır. Gələcəkdə müharibələrin su üstündə olacağı nə aid vaxtilə xeyli proqnozlar səsləndirilmişdi. Deyəsən, həmin gələcək artıq gəlib və su uğrunda qan töküləcəyə qədər ciddi resursa çevrilib. Bu prizmadan baxanda Qara Bağın azadlığını Azərbaycanın həm də belə deyək, su təhlükəsizliyinin gücləndirilməsi baxımından qiymətləndirmək lazımdır. Üçüncüsü, müəyyənləşdirilməmiş sərhəd amilinin nə qədər təhlükəli olduğu ortaya çıxdı. Qırğız-Tacik sərhəddinin uzunluğu 982 kilometrdir. Bunun indiyə qədər 500 kilometri razılaşdırılıb. Əsas problem odur ki, ölkələr sərhədləri delimitasiya eləyərkən fərqli xəritələrdən istifadə edirlər. Taciklər 1924-39, Qırğızlar isə 1958-59-cu illərin xəritələrini əsas götürülürlər. Azərbaycan-Ermənistan sərhədinin uzunluğu təxminən 1000 kilometrdir. Delimitasiya olunmamış hissələr həddindən artıq çoxdur və biz də fərqli xəritələrdən istifadə edirik. Göründüyü kimi, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının mərkəzi Asiyadakı iki üzvünün arasında qəfil hərbi toqquşmaya səbəb olan hər üç amil Cənub Qafqazda da var. Ona görə KMT-nin burdakı üzvü də maksimum ehtiyatlı olmalıdır. Çünki bizim regionda hərbi toqquşmalar yenidən başlasa, nəticələr də daha ağır olacaq. Hələlik isə hadisələrin gedişatını izləməyi, təhlil etməyi, düzgün nəticələr çıxartmaq və möhkəm olmaq lazımdır. Möhkəm olun.